Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Nar fiziki məhdudiyyətli insanlarla ünsiyyətin asanlaşmasına, eyni zamanda onların qarşılaşdıqları məhdudiyyətləri aşaraq sosial həyata qovuşmasına hər zaman töhfəsini verib. Fiziki məhdudiyyətli insanlara dəstək onların cəmiyyəti inteqrasiyasının, narın sosial aksiyalarının əsas istiqamətlərindən biridir. Mobil operator eşitmə və nitq məhdudiyyəti eyni zamanda görmə məhdudiyyəti olan insanlar üçün əhəmiyyətli layihələr icra eləyir. Nar ünsiyyət məhdudiyyəti olan insanların həyatında müsbət dəyişikliklər eləyən, onları cəmiyyətin ayrılmaz bir parçası olaraq tanıdan sosial layihələr həyata keçirir. Mircəlal Paşayev Susuzluq Hekayə Payız yeni girmişdi. Ancaq yayın yandırıcı istisi, boğucu bürküsü davam eləyirdi. Biz şəhərdən çıxmış, yaxın kəndlərin birinə doğru yol almışdıq. Yolun hər iki tərəfi də quraqlıq və bomboş idi. Uzaq dağların döşündə saralan küləşli zəmilərdən, boz və sıldırım yarğanlardan başqa heç nə görünmürdü. Ətrafda, göyərti adında heç nə qalmamışdı. İsti bitkiləri qurutmuşdu. Sanki ətraf bu saat alışıb yanacaqdı. Quraqlıq ucundan bu çöllərdə həyat əlaməti görünmürdü. Ara bir daş və ya kol dibindən qalxan quşlar havada dayana bilməyib dərhal yerə inirdilər. Onların uçuşu oda düşmüş, yanmaq qorxusundan çırpınan, çapalayan bir məxluqu xatırladırdı. Yalnız cırcıramaların səsi eşidilirdi ki, bu səs də adama nədənsə yandım-yandım fəryadı kimi gəlirdi. Qaynayan hava təndirdən qalxan alov kimi titrək dalğalarla göyə çəkilirdi. Sanki bu saat yerdə hava qurtaracaqdı. Burada, bu mənzərə qarşısında adamı yaxalayan susuzluq adi susuzluğa bənzəmir. Burada, ümumi bir atəş vücuda bəla kimi yayılır, adamın dili deyil, baxışları, hərəkətləri də su istəyir. Biz nabələd olduğumuzdan su gətirməmişdik. Yoldaşım ustam Şahnəzər idi. O, gözəl bir rəssam idi. Xan evlərinin incə və zərif naxışları, məscidlərin mehrabında şirlə yazılan yazılar və heyvanlarını bəziyən şəkillər hamısı onun əsərləri idi. Mən Şahnəzərin sənətini sevmiş, onun yolunu tutmağı, böyüyəndə rəssam olmağı məqsəd seçmişdim. O, mənə bir şagird kimi yox, oğul kimi baxırdı. Sənətinin bütün sirlərini, sadə görünən rənglərdən insanı düşündürən gözəl mənzərələri yaratmağı mənə öyrədirdi. Hərdən bir ah çəkib dizinə çırpırdı ki, Neyniyim, savadsızam, elimsizəm, kitabdan başım çıxmadı. O qara sətirlər mənlə danışsaydı, Allahın qabağına çıxıb yeni və daha gözəl aləm yaratmasaydım, adımı dəyişərdim. Doğrudan da ustamın belə bir qüdrət sahibi olduğuna ürəkdən inanmışdım. O sənətindən söhbət eləyəndə rəngi qızarar, gözləri gülər, səsi ucalardı. Elə eşqlə danışırdı ki, qulağımın dibində top da atılsaydı eşitməzdim. Hərdən üzünü aydın səhərin açıq üfüqlərinə tutub mənə deyərdi. Kitab oxuya bilməsək də, bunu ki oxuya bilərik. Bütün kitabları burdan götürüblər. Səhərin rəngi məni çox düşündürür. Bu rəngi çəkə bilsəydik. Həmişə belə səhərlər olmur. Bunlar bənövşə kimi tez açılır, tez də solur. Bunu solmaqdan qorumaq üçün bir ipəkdə çəkmək, yaratmaq lazımdır. Usta, səhərə pul verən kimdir? Xazeynlər, nə bilim, Rüstəm Zalı istəyirlər, Həzrətə bası çəkdirirlər. Eybi yoxdur, bala, qoy verməsinlər. Səhəri də özümüz üçün çəkərik. Ustam bu arzusunu hələ yerinə yetirə bilməmişdi. Həmişə çalışır, evləri gəzib sifariş alır, işləyirdi. Dava düşən il bizə sifariş verən olmadı.
xəzəyinlərin hansını dindirirdinsə deyirdilər, rəhmətliyin uşağı göydən top gülləsi yağır, siz də şəkil çəkmək hayındasız. Sənətkarın əli işindən üzüləndə, ağzı da çörəkdən üzülər. Bu sözü eşitmişdim, anlamamışdım. İndi isə gözümlə gördüm ki, ustam nə çəkir. İki abbasıya aldığı bir girvənkə çörəyi qabağımıza qoyub yiyəndə, mən xəcalət çəkirdim. Ürəyimdə deyirdim ki, kişi özünə papiros pulu tapmır. Bu pis və bahalıq ildə mən nə üçün buna boğaz ortaq olum? Bəlkə şagird saxlamaq istəmir, bəlkə mənim rüsxətimi vermək istəyir, üzündən gəlmir. Bunları düşündükcə, boğazımdan çörək getmirdi. Bir gün ustamdan xahiş elədim. Usta, iki il sizə zəhmət verdiyim bəsdir. Güzəran da pis olub. İzin verin, evimizə gedim. Az çox öyrənmişəm, sağ olun. Mənim boynumda haqqınız çoxdur. Ağzımdan bu sözlər çıxar-çıxmaz, ustam uşaq kimi ağlamağa başladı. Mən böyüklərin ancaq məsciddə, bir də ölü üstündə ağladıqlarını bilirdim. Şahnəzər ustanın gözlərindən axan yaş məni də kövrəltdi. Özümü saxlaya bilmədim. Dediyimə peşman oldum. Ustam nə üçün ağlayırdı? Bunu özü dedi. Oğul, düşünmə ki, mən pis gün çəkdiyim üçün ya sənə haq vermədiyim üçün ağlayıram. Yox, mən onun üçün ağlayıram ki, sənə körruq, yoxsulluq peşəsi öyrətdim. Atan səni mənə tapşıranda güman eləmişdi ki, səni mahir bir usta eləyərəm. Axırda böyük bir sifarişi sənin özünə tapşıraram. İşləyərsən sonra atanı, bütün dostlaşnanı yığıb sənin əsərinin tamaşasına gətirərəm. Sən öz əsərin, mən də öz əməyimə sevinərik. Atan da övladını bu yerdə görüb şad olar. Ustam danışığını dəyişdi. Səsini ucaltdı. Yox, səni buraxa bilmərəm. Sən mənim bu günümdə getsən, ömrün boyu şəkilə də, şəkil çəkənə də nifrət eləməyə haqlı olacaqsan. Getmə. Sən gəl, mənə vəfalı çıxmasan da dalı ilə düşdüyüm sənətə etibar elə. Bu sənət öləcəksə, qoy elə bizi də öldürsün. Ustamın sözlərinə heç bir cavab vermədim. Başımı aşağı salıb dayandım. Etirazına qulaq asıb getmədiyimi görəndə, ustam sevindi. Ayağa qalxıb heybəsini götürdü. Gedək, kəndlərə gedək, dedi. Həmin gün biz kəndlərə çıxdıq. İsti və susuzluq bizi taqətdən salmışdı. Buna baxmayaraq getdikcə yeyinləyirdik. Kəndə çatmasaq da, quraq və şoran çölləri keçib özümüzü bir dəriyə, bulağa, heç olmazsa bir kölgəyə salmağa can atırdıq. Amma neyniyəsən ki, isti daha da bərkiyir. Günəş lap gün orta yerində dayanıb od tökmək istəyirdi. Şahnəzər ustamın dil dodağı qurumuşdu, danışmırdı. Bütün qövvəsini dizlərinə yığıb yerimək, qarşıdakı təpəni aşmaq istəyirdi. Mənə təsəllü vermək üçün işarə ilə az qalıb, deyirdi. Təpəni aşandan sonra yamaclı bir çoban gördük. O sürüsünü qoruqdan, əkindən uzaq olan dağ döşünə buraxmış, özü isə bir daşın üstündə oturub bayatı deyirdi. Onun təbii və yanıqlı səsi dağlara düşüb təkrar qayıdırdı. Qayaların cingiltili səsindən qoyunlar vahimələnmiş kimi dayanıb geriyə, yollara baxırdılar. Mən dağın ətrafına fikir verdim. Buralarda bir dərə və ya bulaq olmamış deyildi, yoxsa burada sürü otarılmazdı. Təpənin şoran torpağına, bozaran yoğuşan kollarına diqqət eləyəndə, çobanın qoyunu şora gətirdiyini anladım. Belə yerdə sürünü çox saxlamazlar, bir az yedi mi, qaytarıb həqiqi otlağa apararlar. Çoban özü üçün ehtiyat götürməmiş olmazdı. Ustamdan icazə almaq, çobandan su istəməyə getmək istədim, amma ustam razı olmadı, onda su hardandı, dedi. Artıq obalı kəndinin damları görünürdü. Həyətlərin bəzisində bitən tut, əncir ağaclarını görəndə, sanki ürəyimə su səpildi.
O ağacların altındakı kölgəlikdə palaz salıb oturmaq, saxsı qabdan su töküb doyunca içmək arzusu ilə ürəyim döyündü. Bu gündəlik, adi və hər kəsə müyəssər olan neymətlər mənə bir xəyal kimi gəlirdi. Ustamın çoxdan söylədiyi bir söz indi mənə kar eləyirdi. İnsan əlində olan neymətin qədrini ancaq əlindən çıxanda bilər. Bu saat mən hər şeyi unutmuşdum, ancaq su, sərinlik, kölgəli arzulayırdım. Ona görə də təpədən aşağıya enişlə bərk yeriyirdim. Nəzərim kənddən ayrılanda yollara, qabağımdakı torpaqlara dikilirdi. Az qalırdım, dayanam, dırnaqlarımla yeri eşib, yaş torpaq tapam, suzluqdan yanan sinəmi ora sürtəm. Ustam muştuluq xəbər verdi. Çatmışıq, budur, evlərə lap az qalıb. Bir az sükutdan sonra əlavə elədi. Əgər biçinçi rəncbər olsaydıq, biz əziz deyərdilər, iş də tapardıq. Ancaq bizim sənətimiz burada kimin nəyinə lazımdır? Ustam düz deyirdi. Bura nə sənət, nə də sənətkar yeriydi. Ancaq hələ bu sonranın işidir. Bizə yanğıdan, suzluqdan qurtarmaq lazım idi. Evlərə çatdıqda, sevincdənmi, ürəyimdəki yanğının təsirindənmi, ustamdan qabağa yeridim. İlk rast gəldiyim qapının rəzəsini taqqıldatdım. Başı yaxası açıq bir kişi çıxdı. Dinmədim. Ustamın üzünə baxdım. O ev sahibinə dedi, bir içim su verin, qəribik. Ev sahibi qapını daha da geniş açıb, buyurun, içəri buyurun, dedi. O bunu deyərək, əli ilə həyət tərəfi göstərdi. Biz baxanda qəribə bir aləm gördük. Gözəl və bağçalıq bir həyət idi. Ortada ağacın kölgəsi altında göz yaşı kimi dumduru su ilə dolu hovuzdan fəvvarə qalxırdı. Kənardasa mis cam qoyulmuşdu. Mən qara və gödərək kəndlidən bu səliqəni görəndə heyran qaldım. Suzluğum daha da artdı. Özümü pallı paltarı hovuzun içinə atmaq istədim. Ustamın ehtiramını saxlayıb, əvvəlcə onun su içməsini gözlədim. O yürüb camı götürmək istəyəndə yerində donub qaldı. Heyran-heyran hovuza baxdı, sonra da məni çağırdı. Yaxın gəl. Mən yaxın gedəndə bu mənzərənin rəssam lövhəsi olduğunu anladım. Buna nə ustam inana bilirdi, nə mən. Çargül və qalın parça üzərində çəkilmiş bu gözəl sənət əsəri bizi heyran eləmişdi. Əlində bir kasa su gətirən və bizim heyrətimizə gülümsüyən ev sahibi üzr istədi. Bağışlayın, mən yoxlamaq istəyirdim. Nə yoxlayırsınız? Yoxlayıram, görüm çəkdiyim şəkil bir şeyə oxşuyur ya yox. Ustamın heyrəti birə yüz artdı. Məyər bunu siz çəkibsiniz? Ev sahibi utana-utana cavab verdi. Bəli, qonaq qabağına çıxarılası ləyaqət olmasa da bağışlayın. Bu yəni lap sizin öz əlinizdən çıxıb? Ev sahibi şübhəmizə görəndə bizi qonaq otağına apardı. Divarları bəziyən rəngbərəng, cürbəcür şəkilləri göstərdi. Ev sahibi çay hazırlamağa gedəndə Şahnəzər mənim əlimdən tutub pəncərə qabağına çəkdi. Xırmana gedən, kötandan qaydan, çırpı gətirən, saman daşıyan adamları da diqqət elə. Qəribə nə görürsən? Dedi. Qəribə bir şey görmürəm. Hamısı çox sadə görünür. Ancaq sənət də elə bunlardadır. Bu adamlardadır. Gəl boynumuza alaq. Mən 20 ilin ustası, sən 2 ilin şagirdisən. Heç birimiz bu qonaqcıl kişinin yaratdığını yaratmamışıq, amma bizə sənətkar, onasa kəndli deyirlər. Mən ustamın dediklərini diqqətlə dinləyirdim. O çöhrəsində parlayan heyrətini ifadə eləyərək danışırdı. Ən böyük sənətkar bunlar, həyat adamlarıdır. Əlini bunların ətəyindən üzənin vay halına. Ustam yoldakı söhbətimizdə yanıldığını mənə başa salmaq istəyirdi. Hekayənin sonu.
Mircəlal Paşayev Vətən Yaraları Hekayə Səngərimdən çıxanda, üzgüçü suya atılan kimi ön xəttin atəşinə atılmışdım. Nə gürültü, nə alov, nə də sanki dəhşətləri örtmək istəyən toz, duman mənə qəribə gəlirdi. Güman eləyirdim ki, bu atılan güllələrin biri də mənəm. Gürültünü qopardan da mənəm. Gündüzün boz və kəsif üfüqlərinə bir bayraq kimi açılıb örtülən alov da mənəm. Döyüş sürəti və hərarətində özümdən xəbərsiz kimi yanırdım. Qan gözümü örtəndə, ayaqlarım hərəkətdən qalanda kökü vurulmuş bir ağac kimi yerə sərildim. Sanki bir səs mənə deyirdi, bəsdir, burax. Lakin mən bunu eşitmək istəmirəm. Diqqətlə yaralarımı duymaq, özümə gəlmək istəyirəm. Bacarmıram. İstimayenin vücuduma axdığını və axdıqca məni xoş və sakit bir rahatlığa apardığını, olduğum aləmdən ayırdığını hiss edirəm. Ayrılmaq istəmirəm. Görmək, eşitmək, düşünmək istəyirəm. Hansı bir qüvvənin əli iləsə gözlərim örtülür, bayaqdan bəri dəmirçi kürəsi kimi səslənən qulaqlarım tutulur, başımdakı ağrı məni alıb aparar. Birdən-birə aləm sükuta dalır. Hava qaralır. Ətrafımızdakılar əvvəlcə gülləyə, sonra daşa dönür. Get-gedə kiçilir, sularda əriyib, yox olur. Məndən qabaq yaralanmış yoldaşlarım danışardılar. Birisi həsrətlərini, birisi əziyyətlərini, bəzisi ölüm təhlükəsini necə keçirdiyini deyirdi. Mən bunları xəyalıma gətirmədim. Bəlkə də buna görə bunları keçirə də bilmədim. Mən gözümü açanda özümü isti, təmiz və sakit bir otaqda, rahat yataqda görəndən sonra başım üstə dayanan ağ saçlı həkimin təbəssümünü, gənc bir qızın tərimi sildiyini, su içirtmək istədiyini görəndən sonra duydum ki, həyata qayıdıram. Deyəsən məni bular, qalın kitabların mənası ilə silahlanmış həkimlər, şəfqət və mərhəmətdən yoğrulmuş qızlar qaytarırlar. Hara qaytarırlar? Mən qapandığım, tapındığım hissiz sükut aləmindən qayıdıram. Ürəyimdə bir şadlıq var. Dodaqlarım qaçdı. Üzülmüş, qanını itirmiş, dəri ilə sümüydən ibarət sifətimə ilk təbəssüm işığı düşdü. Sonra hardansa məni bir düşüncə yaxaladı. Hara qayıdıram? 15 il ömür keçirdiyim, doğulduğum, böyüdüyüm, yorulduğum, dincəldiyim, dərd çəkdiyim, sevindiyim həyata qayıdıram. Orada hələ görmədiyim nələr var? Bunu nə kitabda oxumuşam, nə həkimdən eşitmişəm, amma mənə elə gəlir ki, xəstənin fiziki həyatından çox mənəvi həyatı var. Onu möhkəm addımlar, taqətli ayaqlar, bükülməz dizlər yox, zəif və zərif xəyallar aparır. Bu xəyallar bəlkə də sağlamlıq zamanında adamın başına yol tapmır. Həyatın keşməkeşləri onlara növbə, yol, imkan vermir. İndi isə əl-qolunu boş qoyub yatağa uzanmış bədən tamamilə onların qanadlı düşüncələrin ixtiyarındadır. Düşünürəm, görürəm ki, mən həyata azğın bir maraq üçün qayıtmıram. Oynamağa gəlmirəm. Dolu süfrələr başında oturub yeməyə, qədəh sındırmağa, tərif deyib tərif eşitməyə gəlmirəm. Məxmər stol dalında tabilərimin üstünə qışqırmağa, əmirlərə, fərmanlara qırmızı mürəkkəblə qol çəkməyə gəlmirəm. Nə qızlar, nə qayıq gəzintiləri, nə məsəkədən qabaq başlayan sonra da bitməyən qəhqəhələr. Məndə qəribə bir arzu dinlənir. İki ömür istəyirəm. İstəyirəm ki, İlk ömrüm təcrübə dərsi olsun. Bu mürəkkəb dünyanı, qapalı adamları öyrənməyə sərf olunsun. İmtahandan çıxa bilsəm, mənə ikinci
həqiqi ömür imkanı verilsin. Belə ömrün qədrini bilərəm. Mən yenidən bir körpü olum. Anamın, o mehriban xilqətin qucağına atılım. İsti nəvazişlərinə tutulum. Atamın sərin torpaq astanasında iməkliyim. Səsim gəlsin. Yıxıla dura yeriyim. Ağı qaradan, şirini acıdan, istini soyuqdan seçən qayğısız körpəlik günləri başlasın. O günlər məyər xəyal onları gətirib yetirə bilərmi? Qapımızdan keçən su arxının başında oynayardım. Söyüd yarpaqlarından əsən xəfif küləklər daraq görməmiş saçaq kimi dolaşıq saçlarımı üzümə tökərdi. Hanı mənim taytuşum? Aşıq atan, top oynayan, gizlənqaç yoldaşlarım, vuruşub barışdığım, atıb tutduğum, ayrılıb birləşdiyim yaşıtlarım. Bax, mən bunlardan doymamışam. Ömrüm 100 gündüsə, 99-unu yurdumda, torpağımda yaşamışam, amma doymamışam. Nəyini deyim, xoş saatları, əziz günləri, munis axşamları. Heç bir zaman bu xatirələr cəbhədəki qədər şirin olmur. Əskər onları arxada qoyub gəlib. Onları qorumağa, onları hədələyən təhlükəni yox eləməyə gəlib. Səhra xəstəxanasından arxaya göndərilməli olduğumu eşidib, yoldaşlarımdan ikisi yanıma gəlmişdi. Biri mənim yaşıdım, məktəb yoldaşım Nəsrəddin idi. Biz universitetdən, tələbəlikdən çağırmışdılar. Onu görəndə həmişə məktəbli uşaqların kitab çantası yadıma düşür. Nəsrəddinin belə yaraşıqlı bir çantası var idi. Özü də qayışla belinə bağlayardı. Bəzən onun çantasından tutub çəkişdirərdik. Ha dönmək istəyərdi ki, görsün kimdir, bacarmazdı. İndi Nəsrəddin bizim komandirin köməkçisidir. Komandir sirrini ona deyir, bərk yerlərə onu özü ilə aparır. İkincisini cəhbədə tanımışam. Kolayır kəndindəndir. Mina arvadın oğlu Lətifdir. Atası çoxdan ölüb. Anası kənddə nümayəndə idi. Qadınlar yığıncaqlarında onu stol başında, ayaq üstə durub, açarı mürəkkəb qabına döyən, sükut istəyən görərdin. Yaraşmasa da, həmişə sədirlik eləmək istəyərdi. Lətif anasını oxşamır. Baş aşağı, üz yolu oğlandı. 2 yaş bizdən kiçik olduğu üçün yüngül ayaqlıq eləyir. Hər işə gedər, bəzən suyumuzu, çörəyimizi də hazırlayar. Yürüşlərdə, gecə istirahət əmri veriləndə bir də görərdin Lətif çəkməsinin dabanı ilə yeri döyür. O torpağı hamarlayıb 3 adam üçün yataq düzəldərdi. Əleyhqazlarımızı başımızın altına qoyub tir tap düşərdik. Bunlar mənim yanıma həm görüşə, həm sifarişə gəlmişdilər. Mənim nə danışmağa, nə də əsəblərimə toxunacaq bir xəbər almağıma icazə yox idi. Mən bu səhra xəstəxanasında 7 gün ərzində həkimdən başqa yalnız bir şəfqət bacısını görürdüm. Yanıma gələn, məni dindirən olmadığından darıxırdım. Ancaq onu da duyurdum ki, mənə yaxınlaşmaq istəyənləri şəfqət bacısı özü buraxmır, bəzilərini qaytarır, bəzilərinə də yalandan deyir ki, xəstə yuxudadır. Bu dəfə mən çadır örtüsünün dalından Nəsrəddinin üzünü gördüm. Dərhal bacının səsi gəldi. Yoldaş əskərlər, xəstə yuxudadır, oyada bilmərəm. Mən dözmədim. Oyanmışam, dedim. Oyanmışam, bacı, bırax gəlsinlər. Bunu dedim. Sevindiyimdən dikəlmək, dirsəklənmək istədim. Çarpayıya sarındığım, ya ağrıdan qorxduğum üçün dikələ bilmədim. Başım ümitsiz kimi balışa yapışıb qaldı. Yoldaşlar, bir üzü xətir, bir üzü zor güc özlərini mənim yanıma saldılar. Bacı onlara yalvarırdı. Həkim bilsə mənim atamı yandırır. Aman gündü, tez olun, tez gedin. Nəsrəddin ona təsəlli verdi. Tez, tez, hə, arxayın olun, tez gedəcəyik bu dəqiqə.
Lətif dedi, 2-3 dəqiqə artıq yox, 2-3 dəqiqə. Çadıra girəndən sonra Nəsrəddin nə bacıya baxır, nə də onun sözünü eşidirdi. Mənim alnımdan öpüb, zəif əlimi ovcunun içinə almış, illər ayrısı kimi həsrətlə söhbətə başlamışdı. Onlar yaralarımdan sarı mənə təsəlli verirdilər. Güllə yarası əti bişirir, tez alır. Anam dua eləyir. Yaxşı ötüşmüsən. 10-15 günə duracaqsan. Mən ağrılardan şikayət eləyəndə Nəsrəddin bir ədib kimi cavab verdi. İnanıram, sən daha çox ağrı duyarsan. Həyatla dolu adamlara, bütün hissləri ilə mükəmməl həyat keçirən adamlara hər yara əzabdır. Sən yorulmuş qoca ya çox şeylərdən əl üzmüş bədbin deyilsən. Qoca ağacların gövdəsini yarıb içində ocaq qalayırsan, halına təfavüt eləmir. Sağlam, uca boylu qovaq ağaclarının gövdəsinə bir bıçaq vurulsa, o saat yaşardığını görərsən. Belə ağacların həyatı sağlam gənclərin həyatı kimi mükəmməldir, əsl həyatdır. Sən belə gənclərdənsən, ancaq onu da bil ki, bir neçə ay sonra qova ağacının bıçaq vurulan yerini möhkəmlənmiş və bərkimiş görəcəksən. Sağlıq olsa, sən həm müalicə olunacaq, həm də dincələcəksən, həm də ki, Lətif Nəsrəddinin ürəyindən xəbər verdi. Həm də ki, vətənə gedəcəksən. Bu sözü deyəndə, onların hər ikisi qızardı, gülümsədi, mənim gözlərimə baxdı. Mən bunun mənasını yaxşı anlayırdım. Onlar 10 illərə bərabər olan bir neçə aylıq cəbhə həyatından aldıqları duyğu və təsəvvürlərini yaxın adamlarına çatdırmaq istəyirdilər. Bacı Nəsrəddinin qarşısında dayanıb xahiş eləyirdi. Nəsrəddin isə gözünü məndən ayırmırdı. Səndən, deyirdi, heç nə istəmirəm. Bax, bir dənə bizim evə get, mənim yazı stolumun başında otur. Kitablarıma, kağızlarıma fikir ver, gör qoyub gəldiyim kimidir mi? Gör mənə kağız zad yazan, nə bilim, itirib axtaran olurmu? Küçəmizdən bir neçə dəfə, bir neçə dəfə o yan bu yana keç, anamın sözünü, sorulsunu qulağında yaxşı saxla. Səndən hər şeyi təfsilatı ilə soruşacam, universitetə bilirəm, gedəcəksən, uşaqlara bir-bir salam de, mənim əvəzimdən bir lektoriyada sükut içində otur, bir gördüyün gürültular var ha, bax buradakılar, onları orada xatırla, yəqin mənim abunə vərəqimdə durur, onu bir al, bax gör, kitabxanaçı deyirmi ki, bu oğlan niyə gəlib kitab götürmür? Lətif Nəsrəddinə macal vermədi. Özün bilirsən də nə deyim, arvad eşitsə birbaş yanına gələcək. Bu şəkli ver, deynən nigaran olmasın. Bacarsan, bir bizim məktəbə dəy, gör ədil müəllim oradadırmı, gör yenə dərslər qaydasındadırmı, uşaqlarını yadına salırmı, gedən kim, qalan kim. Mənim adresimi direktora, ədil müəllimə ver, bəlkə məktub yazan oldu. Nəsrəddin bir şey xatırlamış kimi Lətifə mane oldu. Bir də get bizdə bir-iki gün qal. Qoy anam da oğul səsi eşitsin. Yəqin hazırlıq görəcək. Nahardan sonra mənim tarımı al. Tozunu sil. Bağrına bas. Bir çağırgah başda. İnan ki, üstümə 100 topdan güllə yağsa da, mən burada çağırgahın səsini eşidəcəm. Lətif tapşırdı. Kəndə gələndə köşənə, dişli qaya tərəfə çıx. Durna gözlü bulaqdan ovucda, mənim əvəzimdən iç. Yazdı, otur bir quşları dinlə, gör onlar nə deyir, dünyanın bu işləri onların manısına kar eləyir ya yox. Yaşıl yamacdan dəstə tut, lalə, bənövşə, nərgiz, nanə, xətmi, nilufər, nə desən taparsan. Yaş yarpaqları tök dəftərinin arasına, qurusunu da bizə gətir. Torpağın ətrini oradan alarıq. Ax, o yerlər, o yerlər. Səcdəsinə düşmək, öpüb yalamaq, ürəyimi o torpağa daşa sürtmək istəyirəm. Anama qabaqcadan heç nə yazmadım. Vağzalda düşüb yavaş-yavaş evimizə gəlirdim. Anamı görməyə tələsirdimsə də, çoxdan ayrıldığım bu küçələri, yolları, bu məhrəm binaları, ağacları, hasarları diqqətlə nəzərdən keçirmək həvəsi ilə yaşayırdım. Çalışırdım görüm nə dəyişib. Mənim qoyub getdiyim yerlərin
nəyi və necə dəyişib? Mənə elə gəlirdi ki, hər şey öz qaydasındadır. Yenə də həmin sentyabr axşamıdır. Şəhərimiz möhkəm inan və etimadla ömür sürür. Uca çinarlar, yaşıl təpələr baş əyərək cəbhədən gələn oğullarını salamlayır, cəbhəyə gedən oğullarına xeyir dua verir. Anamı evdə tapmadım. Açarı bir-birimizə bələdlədiyimiz yerdən götürdüm, qapını açıb evdə rahatlandım. Bu evdə nə təzəlik var? Mənim əsgər şəklim stolun üstündədir. Məktublarım üst-üstə səliqə ilə qoyulub. Sanki anam bunları hər gün oxuyur. Pəncərənin ağzında balaca və üzü bezlə tikilmiş bir qutu var. Yəqin elədim ki, anam yenə nəsə göndərir. İstədim anamın cəbhə sovqatını açım, dəymədim. Kitab şkafının şüşələri tərtəmiz silinmişdi. Gələn qəzet və jurnallar səhmanla şkafın bir gözünə yığılmışdı. Anladım ki, anam bunları mənə saxlayır. Oxumamış qəzeti o tərk eləməz. Evin hər tərəfində bir qayğı əli gəzirdi. Bu, əmək sevən və zəhmətdən həzz alan əsgər anasının əli idi. O, hər qədəmi oğul yolunda atırdı. Bunların hamısı mənə aydın idi. Lakin anlaya bilmədim ki, anam evin açarını nə üçün həyətdə, xəlvət bir yerdə qoyub gedir. Qapını özündən başqa kimsə açmayacaq. Bəs açarı kimə etibar eləyir? Anam mənim bu sualıma kök sötürərək cavab verdi. Bala, dedi, çox vaxt sənlə oturub söhbət eləyirdim. Sən cəbhədə, bəlkə atışmadasan, mən burada bardaş qurub, səni körpə çağında görürəm, dindirirəm, danışırsan, oynayırsan. Açar orada dursun. Mən onu yaxşı niyyətlə qoyuram, bala, elə bilirəm, evimizdəsən. Sənin səfərin uğurlu səfərdir. Ürəyim mənə deyir ki, sən işdən qaydanacan, oğlun gələr, qapıda qalar, açarı qoy get. Gördün ki, niyyətim düz çıxdı. Allah düz adama niyyətinə görə verər. Şükür ki, gəldin çıxdın. Anam danışdıqca, mənim ürəyim genişlənir, iftixar hissim alovlanırdı. Ürəyimdə deyirdim, bəşəriyyət hamısı analar qəlbi ilə yaşasaydı, dünya başdan başa bir cənnət olardı. Bunların duyğusu, arzusu, xeyrxahlıq və mərhəmət dolu ürəkləri həmişə bizlə, cəhbəçilərləndir. Bu müqəddəs qəlb sahiblərinin keşiyində durana zaval yoxdur. Vətənin hava və sularından mı, adamlarımızın cəhbəçidir deyə mənə göstərdikləri qonaqpərəslikdən mi, görüş sevincindən mi, nədənsə mən çox tez dirçəldim. Özümü əvvəlkindən də möhkəm hiss elədim. Sağaldıqca, qüvvətə gəldikcə, təkrar cəbhəyə qayıtmaq arzusu məndə alovlanırdı. Nəhayət, anam məni yola salmalı olduğuna inanandan sonra Nəsrəddinin də, Lətifin də anasını çağırdı. İstirahət günü bizim evimiz səfər evinə oxşuyurdu. Hərə bir sovqat bağlayıb gətirmişdi. Mən hayal vardım ki, canım, bunların heç birinə ehtiyac yoxdur. Bunu aparmağın özü çətin işdi, amma buraxmırdılar. Corab gətirən, papiros alan, fətir bişirən, xörək hazırlayan kim, anam məndən xəlvəti bir qutu bir bağlamışdı. Hə, məndən xəlvət eləmişdi bunu. Bala, deyirdi, bu üçünüzün payıdır, açmazsan. Yetirən kimi Nəsrəddini, Lətfi çağırarsan, el açarsız. Bu, üç ananın səliqəsidir. Bir açın, bir oturun. Hə, yeyin. Birlikdə yiyin, orada da elə bir gəzin, bir vuruşun. Cəhbiyə qaydanda, hərbi mütəxəssislər məni böyütmək, başqa yerə, yəni vəzifəyə göndərmək fikrində idilər. Mən yoldaşlarımdan ayrılmayım deyə bundan yayındım. Öz hissəmizə gəldim. Təəssüf ki, yoldaşlarımın heç birini yerində tapmadım. Nəsrəddinin iki gün əvvəl yaralandığını, səhra xəstəxanasına götürüldüyünü deyirdilərsə, Lətif haqqında açıq danışmırdılar. Mən dərhal komissarın yanına getdim. Təlaşımı görüb, mənə
iki sətirli bir yazı göstərdi. Orada savadlı bir əl rusça yazmışdı. Demişdim, elə də oldu. Döyüşçü ölməyəcək. Mən yazını oxuyub komissarın üzünə baxdım. Nəzərlərimlə soruşurdum. Nə soruşduğumu komissar bilmirdi. Həkim yazır, dedi. Lətfin sağalmağına ümidimiz yox idi. Kök qəfəsinə iki güllə bir mina qəlpəsi dəyib. Ciyərinin başı zədələnib, amma həkim qiyaslı ümid verirdi. İndi isə Lətfin sağalmağı müəyyəndir. İki ay əvvəl mənim yanıma gələn yoldaşlarımı axtarıb görüşmək üçün icazə aldım. Ən əziz sovqatı, anaların verdiyi bağlamanı səhra xəstəxanasına gedən maşınların birinə atdım. Əvvəl Nəsrəddini tapdım. O, isti bir xalat geymiş, həyətdə gəzinirdi. Yarası qolundan idi, həm də yüngül idi. Mənim gəlməyim onun üçün yox, xəstə yoldaşlarım üçün də bir bayram oldu. Şəhərimizdən, yollardan, əkindən, məhsuldan suallar verirdilər. Nəsrəddin ikilikdə söhbət üçün məni çəkib, palataların kənarına gətirdi. Torpaq üstündə dirsəklənib oturduq. Mən gördüklərimin hamısını nağıl elədim. Bıçağı çıxarıb, bağlamanı açmaq istədim. Nəsrəddin mane oldu, qoymaram, dedi. Yeməli şeydi axı, xarab ola bilər. Yox, lətifsiz, açmayacaqsan. Nəsrəddinin sözü qabağımı kəsti. Bıçağı qatlayıb cibimə qoydum. Elə isə dur, dedi. Dur, gedək onun yanına. Nəsrəddinin uca boylu, zabitəli bir həkimi var idi. Başqaları həkim olub orduya gəlmişdilər. Bu adam tibb təhsilindən əvvəl mükəmməl hərb adamı, böyük komandir imiş. Rəsmiyyəti çox sevirdi. Xəstələr və ya bacılar ondan bir güzəşt xahiş eləməli olanda, ümidsiz əllərini toğlayardılar. Buna görə də Nəsrəddin xahiş eləmək istəmirdi. Mən həkimi yumşaltmağı boynuma aldım. Gözlədim, o otağından çıxanda rəsmi vəziyyət alıb məqsədimizi söylədim. Sabah nahardan sonra yarım saat gedə bilər, deyə o icazə verdi. Həkim bunu deyib ötdü. Mən sabaha qala bilməyəcəyimi deməyə, israr eləməyə macal tapmadım. Mən bugün Lətifin yanına getdim. Lətif ağır xəstəlikdən təzə ayılırdı. Rəngi rufu qalmamışdı. Məni görəndə sevincindən ağladı. Məni də qəhərləndirdi. Narahat eləməyim deyə tez durdum. Bağlamanı onun yanına qoyub çıxdım. Lətifin sağalıb hissəmizə qayıtmağı iki ay yarım çəkdi. Bu müddətdə anaların bağlaması gah onun çarpayısı başında, gah təcili yardım arabasında, gah da istehkamda qaldı. Lakin açılmadı. Ancaq Lətif gələndən sonra üç səmimi yoldaş oturub sovqatı açdıq. Burada albuxara, kişmiş, fındıqdan tutmuş ordubad almasına qədər var idi. Yeməli şeylərin altında adama bir əl dəsmalı, bir ətirli sabun, adama bir cüt toxunma əlcək var idi. Əlcəkləri əlimizə taxdıq. Anamın sözü mənim qulağımda cingildədi. Bir oturun, bir gəzin, bir vuruşun. Uşaqlar, dedim, bu əlcəklərdə analarımızın mehribanlıq istisi, vətənimizin dostluq sədaqətinin, birliyinin hərarəti var. Əllərimizə baxıb analarımızın bizlə yanımızda olduqlarını hiss eləyirik. Onların mehriban ana nəfəsi bizi bəsləyib, böyüdüb, bizi döyüşə də, qələbiyə də aparacaq. Lətif də, Nəsrəddin də ananın sözlərini təkrar elədilər. Bir gəzək, bir vuruşaq. Qoyun, dedim. Analarımızın surəti gözümüzün önündə, səsi qulağımızda, əli ürəyimizdə olsun. Qoyun, onlar oxşayıcı, məhrəm əllərini həmişə bizim yaralarımızın üstünə çəkib sağalsınlar. Sağ olaq, torpağımıza soxulan təcavüzkarları məhv eləyək. Analarımız sevinsin, arxayın yaşasınlar. Ana vətən bizdən razı qalsın. 1942-ci il. Hekayənin sonu. Mircəlal Paşayev. Xarici naxoşluq. Hekayə. Xarici naxoşluq deyəndə
zahirdə, üzdə olan naxoşluğu demirəm. Bu sözü mən coğrafi mənada işlədirəm. Sərhəd xaricindəki naxoşluqlardan söhbət gedir. Mən deyərdim, bizim şəhərdə hakimlik sənətindən çox növbətçiliyi olan sənət yoxdur. Özüm həkiməm, gün aşırı bəlkə də daha çox növbətçi oluram. Xəstələrimə müttəsil nəzarət eləmək, gecə-gündüz müalicə prosesini izləmək, nəticəsini vərəqlərə köçürmək ən güclü bir arzu kimi heç vaxt məni tərk eləmir. Növbətçilik saatlarında yalnız ixtiyarında olan xəstələrlə məşğul olmursan. Bir də görürsən, xəstəxananın darvazası taybatay açıldı. Budur, Volga, Pobeda ya Moskviç maşınında ya da lap yük maşınında ahufla təzə xəstələr gətirdilər. Düzdür, bizim xəstəxana şəhərin ucqar yerindədir. Çarpayısı da azdır. Hər saat ora xəstə daşımağa icazə vermirlər. Amma gələni geri qaytarmaq da olmur. Biri qəfildən sancılanıb, birini maşın vurub, birini araq yıxıb, bir başqasını bıçaqlayıblar ya da it qapıb. Nə başınız ağrıdım, böyük şəhərdir, bədbəxt hadisələr olur. Daha belə yerdən nə həkim, nə şəfqət bacısı qapını bağlayıb xəstəni rədd eləyə bilər. Hə, nə həkim, nə də şəfqət bacısı. Nəsiyyət oxumağa, şəhər sovetinin qərarlarından maddə gətirməyə dəyməz. Qanun da buna yol vermir. Adamın vicdanı da qəbul eləmir ki, deyəsən, yoldaş, yerimiz yoxdur, qayıdın, gedin. Bu axşam gətirilən xəstə dediklərimin heç birini oxşamırdı. Nə it qapmaq, nə sərxoşluq, nə bıçaqlanmaq söhbəti var idi. Əksinə, çox sakit, çox mülayim, özündən də zarmaq, zıqqıldamaq deyilən bir şey eşidilmirdi. Qəbul otağında divanda uzanan xəstəyə yaxınlaşanda şoferdən soruşdum, nə idi xəstənin? Bilmirəm, doktor. Şəfqət bacısına müraciət elədim. Buna nə olub? Bilən yoxdur. Bəlkə heç xəstə deyil, götürüb gətirmişsiz. Doktor, necə xəstə deyil? Küçənin ortasında asfalta yıxılıb qalmışdı, cəmaat başına yığışmışdı. Mən xəstəyə yaxınlaşdım. Doğrudan da bənizi qaçmış, rəngi solmuş, taqətdən düşmüş gənc, nazik bir qızın sifətini gördüm. Qara qaşlar altında xeyli dərinə çökmüş iri gözlər olmasa, meyit güman eləyərdim. Sap sarı idi, lap ipliyi üzülmüşdü. Nə bir söz, nə bir hərəkət. Ancaq iri gözlərini ağır-ağır o yan bu yana çevirərək, gəlib gedəni sürdü. Qızım, sənə nə olub? Cavab gəlmədi. Mən xəstənin nəbzini yoxlamaq üçün çöp kimi nazik biləyindən tutdum. Nəbzi zəif vururdu. Sənin nəyindi? Xəstə başını çətinliklə mənə tərəf çevirib, ağır-ağır dedi. Burada kino var? Nə kino? Televizorunuz var? Sən xəstəsən ya əyləncə axtarırsan, qız? Axtarmıram, prosta soruşuram. Mən sualımı bir də təkrar elədim. Nəyindi? Yəni deyirəm, haran ağrıyır? Özüm də bilmirəm. Haçandan beləsən? Bugün bulvarda yıxılmışam. Yaralanmamısan? Yaram yoxdur. Bəlkə dəyib, toxunan olub? Olmayıb. Özüm gedəndə sərələndim. Mən xəstəni dərhal palataya, rahat bir yerə köçürdüm. İlk tibbi yardım üçün nə lazımsa əmir verdim, hazırladılar. Çox çəkmədi, xəstənin anası da gəlib çıxdı. Minnətdarlıq, razılıq eləyəndən sonra xüsusi bir sözü olan adam kimi mənə yanaşdı. Pıçıltı ilə dedi, doktor, Ofeliyanı nə qədər istəyirsiz burada saxlayın. Sağaltmamış buraxmayın, qadanız alım. Xəstə sahibinin damdan düşdü xahişi mənə təəccüblü göründü. Təəccüblü göründü ona görə ki,
belə xahişlər bizdə az olur. Əksinə analar, atalar xəstələrini müalicə elətdirən kimi tez çıxarıb aparmağa, xəstəxana rejimindən qurtarmağa tələsirlər. Mən anadan soruşdum, Ofeliya çoxdan mı naxoşdur? Hə, çoxdan. Haçandan? Olar bir neçə ay. Təəccüb elədim. Belə zəif bir bədənin uzun müddət naxoşluğa davam gətirməyi, həkimə, müalicəyə, xəstəxanaya müraciət eləməməyi qəribə idi. Ay xala, bu zəif qızı vaxtında nə üçün müalicəyə gətirməmsiz? Hətta onun bizdə kartışqası da yoxdur. Belə baş soyuqlu olar? Ana başını toladı. Üzümə baxdı. Ürəyinin dərdini açan adamlar kimi səmimi danışdı. Ay doktor, indiki cavanlar bəyəm sözə baxır, bəyəm nəsiyyət eşidir, bəyəm dərdini deyir. Kinodan, konsertdən macal tapır ki, müalicəyə gəlsin, özünüz yaxşı bilirsiniz ki, hamısı incəlmək istəyir. İndi başa düşdüm ki, ana nə üçün Ofeliyanın bura düşməyinə sevinir. Evdə sərbəstlikdə heç bir müalicə tədbirinə boyun əyməyən övladın xəstəxana rejiminə tabi olması ana üçün doğrudan da təsəllidir. Məlumdur ki, hər bir xəstəni və xəstəliyi bacarıqla müalicə üçün birinci şərt diaqnoz, yaxud sabirin dili ilə desək, dərdi təşxis eləmək, yəni dürüst müəyyən eləməkdir. Doğrudur, qocalanda uzun müddət naxoş olub müalicəyə getməyən, bədənini əldən salan, bir neçə azarı çarpazlaşan adamlarda təşxis çətin və mürəkkəb olur. Ancaq müasir təbabət texnikanın, kimyanın köməyi ilə ən pis xəstəlikləri açır, izah eləyir. Qorxulu və qaranlıq bir şey qalmır. Rentgen şualarının nüfuz eləmədiyi damar var bəyəm. Xüsusən, Ofeliya kimi cavan, 18 yaşında bir qızın xəstəliyini təşxis eləmək nə mürəkkəb üsul, nə də ki, elə bir axtarış tələb eləyir. Təzə boyatan tin kimi gənc, yarım şəffaf bədənin bütün imkanları, nöqsanları da göz qabağında olur. Ofeliyanın müayinəsi və təhlilləri qızın zəifliyindən, qüvvətdən düşməyindən başqa heç bir xəstəlik əlaməti göstərmədi. Cavan bədən imkanları tələbincə vaxtında qidalanmayıb zəiflikdən üzülüb gedib, ayaq üstə dayanmağa tab gətirməyib. Mən qızın anasını danladım. Şükür, sizin məişətiniz, güzəranınız yaxşıdır. Məktəbli bir qızın yiyib içməyinə niyə fikir verməmsiz? Niyə bədənini üzmüsüz xala? Ana dəfələrlə verilən sualdan təngə gəlmiş kimi əllərini dizinə vurdu. Ay, doktor, başınıza dönüm, qurbanınız olum. Əgər siz Ofeliya gündə ikicə dəfə xörək yedirə bilsəz, sizə ömrüm boyu minnətdar oluram. Yemir, ay qadanalım, yemir bu. Necə yəni? Yemir də, əzizim, yemir. Necə yemirək? Onun 32 dişi cağbacaq yerində, həzm aparatında da bir azar-bezar yox, mədə şirəsi də normalda. Niyə yeməsin axı? Doktor, ona baxma, yemirək yemir, öldür yemir. Dadı düzdü xörəklərdən yer. Dünyada hər ləzzətli xörək, cücəti, evdə bişən yağlı kökə, dolma, plov, qovurma, nə desən qabağına qoyuruq. Geri təlir, ayağa qalxır ki, yemirəm, kökələrəm. Məni gülmək tutdu. Hörümçək kimi bir bədən sahibinin kökəlməkdən qorxması gülməli deyilmi? Nəyə kökələcək onun? Bütün vücudunda heç 5 kilo ət yoxdur. Yox, qorxur, qorxur, yemir. Onunki jurnaldır, kinodur, doktor. Mən onu yedirdim, sən tamaşa elə. Doğrudur, mən döşümə döyə-döyə qadını arxayın elədim. O da xəstəxana yeməkləri ilə kifayətlənmədi. Səhər axşam cürbəcür xörəklər bişirib, yaraşıqlı boşqablarda qızının yanına daşımaqda davam elədi. Ancaq sonra gördüm ki, Ofeliyaya xörək yedirtmək o qədər də asan iş deyilmiş. Ay qız, bədənini üzməkdən məqsədin nədir? Siz nə deyirsiniz, doktor? Məni eybəcər, bədbəxt eləmək istəyirsiniz? Buna sözdür, qızım. Bəyəm, xörək yiyənlər eybəcər olur? Bəs nə, görmürsünüz, necə ləndəhər qadınlar var bizdə, Evropada hamı nazik və incədir.
Adama figura lazımdı, figura. Nə görmüsüz Avropada? Olmuşsuz orada? Mən ekrana abunəyəm. Ekran artistlərin jurnalıdır. Siz də artist olmaq arzusundasınız? Xeyr, artist yox, artistka. Artistkanın da bədəni gərək qüvvətli olsun axı. Mən qüvvət yox, figura istəyirəm. Yəni, incə olmaq istəyirsiniz? Bəli, mən incə olmasam özümü öldürərəm. Mən qızın zəif vücuduna işarə elədim. Bundan da incə? Hə də istəyirəm incə olum. Doktor, siz mənə bu xörəklərdənsə elə dərman verin, bədənim hörümçək kimi olsun. Özüm də quş kimi uçum, quş kimi. Mən aşkar görürdüm ki, Ofeliya xəstə zad deyil, bəzi kinofilmlərin qurbanıdır. Ofeliya xəstəxanada bir həftədən artıq qalmadı. Nə məsləhət eşidir, nə dərman qəbul eləyir, nə də verilən xörəkləri yiyirdi. Bir təhər sürünüb, özünü televizorun qabağına salır, xarici film olmayanda kitabxanadan ekran jurnalını gətirib vərəqləyir, bədənini, paltarını cürbəcür biçimlərə salır, güzgü qabağında dururdu. Anası bu dəfə qızının yanına gələndə mən xahiş elədim. Maşını buraxmayın. Qadın şoferi səsləyib dayandırdı. Güman elədi ki, mən maşına oturmaq istəyirəm. Buyurun, doktor. Mən yox. Ofeliya gəzmək istəyir. Nə gəzmək? Kinoya getmək istəyir. Ofeliya bu sözü eşidib, özünü həyətə atdı. Anasını səslədi. Ana, mənim paltararımı tez ol, gətir. Nizamidə qəşən kino var. Yevo Lyubov. Ona baxmasam ölərəm, mama. Ofeliyanı anasına qoşub göndərdim və xahiş elədim ki, bura qaytarmasın. Onun azarı ancaq klubda müalicə oluna bilər. Bu nə azardır, ay doktor? Bu, xaricdən gəlmə azardır. Bizlərdə olmur, ay xala. Valla, mən xarici mal eşitmişdim. Amma xarici azar birinci dəfə eşitirəmək, bəs bu zəhrimar Ofeliyanı hardan tutub? Bizim bəzi kinolardan tutub, ay xala. Sağalar, qorxma. Bu da mal kimi bir şeydir. Təzə çıxıb. 1960-cı il. Hekayənin sonu.